Aygün Səmədzadə səhnədə oxudu. Bəstəkar ayrı seçkili saldı. Mənim üçün bugün səsinə güvənən insanları yanımda görmək çox vacibdir. Səmədzadənin özəl qonağı kim oldu? Ömrünə qonaqdı sevgi, yolundan uzaqdı neydi? Yolumuzu Yaşıl Teatrdan saldıq. Eşitdik ki, xalq artisti Aygün Səmədzadə Cümhuriyyətin 100 illiyinin şərəfinə konsert proqramı hazırlayıb, külli aləmi ora yığıb. Konsertin başlamağına dəqiqələr qala, bəstəkar media önünə keçdi. Bu konserti mən Azərbaycan Xalq Cümhuriyyətinin 100 illiyinə həsr eləmişəm. Çox məsuliyyətli bir gündür mənim üçün, çünki burada vətənlə bağlı əsasən musiqilərə böyük yer veriləcək. Biraz fərqli konsertdir və biz burada ilk dəfə olaraq yeni bir əsər təqdim edəcəyik. İstiqlaliyyət marşı. Belə konsertlərlə bir igid ömrünü arxada qoyan xalq artisti yenə də həyəcanlı görünürdü. Say hesabı ilə bəlkə də bu 12-ci konsertimdir mənim. Etdiyim işləri göstərməkdən, tək-tək yox, konsert halında göstərməkdən zövq duyan insanlardanam. Amma bugünkü konsert çox mənim belə məsuliyyətlidir. Nəyə görə? Birincisi, açıq havadadır. Vacib odur ki, hava dəyişməsin. Mahnılarımı dinləmək istəyən insanlar oturacaqlar, dinləyəcəklər. Nasıl? Yağış yağanda eyib çıxar, yağış oxuyar. Seçilən bəstəkar o gün o səhnəyə çıxan müğənniləri də xüsusilə seçib. Ən sevimli, ən gözəl, ən yaxşı, ən necə deyim, dost insanlar, belə deyək. Mənimlə həmişə yanaşı olan, mənimlə deyəndə biraz yaxşı çıxmır, biz həmişə bərabərik və o insanlara güvənirəm. Çünki heç bir zaman, heç bir an məni tək qoymazlar. Məktəbilləri ömrümün ən şirin duyğu qayğısı. Şov biznesdə özünü ulduz hesab eləyənlər, qulağınızı açın, Səmədzadənin bu kəlməsini eşidin. Bilirsiniz ki, mənim üçün ulduz sözünün mənası tam başqa yerdədir. Mənim üçün bugün səsinə güvənən insanları yanımda görmək çox vacibdir. Sən bizimsən, sən bizimsən, durduqca bədəndə can. Yaşa, yaşa, çox yaşa, ey canlı Azərbaycan. Və onlar buradadırlar, hamısına çox sağ ol deyirəm efir vasitəsilə. Konsertdən sonra, bu gec olar, tut yemək, axşam tutu görmürəm, mən çalışacağım ki, onları yapan bağda bizdə tut yesinlər. Xalq artistinin özəl qonağı isə Türkiyənin məşhur sənətçisi Müşərrəf Akay oldu. Çox sağ olsun, o bizim dəvətimizi, mənim dəvətimi qəbul elədi. O da necə oldu? Onun ifasında mənim mahnım səslənib, Ruhumuz Qoşacaq mahnısı, amma orada Əzab adı ilə səslənir. Bu mahnının ifasından sonra mən çox istədim Müşərrəf xanım olsun. Bu gözəl insanın Bakıya bugün gəlməsində vəsilə olan bütün insanlara üst təşəkkürümü bildirəm. Müşərrəf Akay bugün bizimlədir. Türk sənət müziğinin sönməz ulduzu, bizim sevimlimiz. Bu kadar güzel ve bu kadar özenle hazırlanmış bir gecede bulunduğum için sizin güzel bir sohbetiniz var. Minnettarım efendim. Çok teşekkür. Müşərrəf Səmədzadənin konsertinə əli dolu gəlsə də, bəstəkar hədiyyəni hamıdan gizli saxladı. Mən rolu sizə göstərə bilməyəcəm, amma yəni özünə aid olan özəl bir, yəni onun üçün şəxsən əziz olan bir şey mənə hədiyyə eləyib. Hədiyyəni 7 qıfıl arxasında gizlədən bəstəkar geyimi ilə diqqətimizi çəkdi. Mənim paltarlarım çoxdur. Mən bəstəkaram, mən paltarlarımı çox dəyişməsəm də olar.
kəlməsini belə nöqtəliyən Aygün üz tutdu səhnəyə. Gecənin həm səbəbkarı, həm aparıcısı olan xalq artisti müğənnilər cərgəsinə də keçib, bir ağız oxudu da. Olmadı. Bu da xalq artisti Aygün Səmədzadənin yaradıcılığında iz qoyacaq növbəti konserti. Bu konsertdə çıxış etmək şərəfinə nail ola bilməyənlərsə, diqqətdən kənarda niyə qaldıqlarını bir düşünsünlər.